Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Birdan Mardinin keçmiş həyat yoldaşı Fatoş Şeylir boşanma ərəfəsində olarkən Gökhan Gözdə eşk yaşadığını etiraf edib. Milli Az Axşam Azı istinadən bildirir ki, modelyer Gülşah Saraçoğlu ilə yaşadığı sevgi münasibi ilə gündəmdə olan Gökhan'ın adı bu dəfə başqa bir eşk macerasında hallanıb. Bu barədə Instagram hesabında yazan Fatoş Şeylir Gökhan'la boşanma ərəfəsində sevgili olduğunu açıqlayıb.